Bugün ikinci ayımın deməli maaşını çıxardıram. Əvvəlcə xalları köçürürəm. Next Birlik'e X hoş gelmişsiniz. Cemi 30 saniyeye Və xallar köçdü. Deməli, gedirəm indi çıxarmağa. Deməli, kökdə qalacaq puldan əlavə bura 50 dollar çıxarmaq istəyirəm. 50 dollar və çıxarım. Çıxarma sorğusu təsdiq edildi. Gün ərzində kartıma oturacaq inşallah.